Bu dəfə sərt açıqlamaları ilə tanınan Xatirə İslamın qonağıyıq. Deyirəm, bəlkə də qapını açmadı, belə bir şübhəm də var idi. Müğənninin ailəsi haqqında bilmədikləriniz. Əlbəttə ki, evdə kişinin kişi yeri var, qadının qadın yeri var da. O, təhsilini niyə yarımçıq qoyub? 10-11-i yaxşı oxumayan adamla niyə həkim olmalıdır? Həyat yoldaşı Xatirənin sənəti haqqında nələr açıqladı? O qısqancın olmamağı artıq laqeydliyə gəlib çıxardı. Denən şaxta baba. Ha baba! Evdəkilərə salam, Xatirə İslamın evində daha maraqlı məqamlarla. Yalan bir-birimizə, sən də həm də, mən də həm də. Bu bazar Xəzər TV-də. Bugünkü verilişimizin mövzusu qonşulardır. Gəl ay qonşumu qız. İzləməyi unutmayın.